Bunlar bir bir pişir, çündəsi yenə əlləndir, hər şey burada əlaza bəziyyətləndir. O vaxtın qoca nənələri pişirdiyi kimi biz də elə onları bir bir çündəliyib, sazın üstü atırıb pişirir. Sazın üzərində pişəndən sonra kənarları qalır. O kənarlarını da yenə köz tərəflərdə, sazın alt hissəsində közlə onu qızardıb qırağa qoyur, pişir, tam halına düşür.